Paytaxt ərazisində iki qanlı hadisə baş verib. 20 yaşlı gənc bıçaqlanıb, 34 yaşlı kişi isə qohumu tərəfindən ölümcül döyülüb. Səbail rayonunun Üzeyir Hacıbəyov küçəsi 21 ünvanında 4 nəfər arasında mübahisə düşüb və daha sonra əlbəyaxa davaya çevrilib. Nəticədə 20 yaşlı Vüsal Abdullayev bıçaqlanıb. Bədəninin müxtəlif nahiyələrindən 3 bıçaq yarası alan Vüsal təcili tibbi yardım maşını ilə xəstəxanaya çatdırılıb və əməliyyat olunub. Hazırda vəziyyəti orta ağırdır. Polis hadisənin baş vermə səbəbləri və iştirakçılarının kimliyini araşdırır. Səbail rayonu ərazisində daha bir qanlı hadisə Badamdar qəsəbəsi Təzə Masiv adlanan ərazidə qeydə alınıb. 34 yaşlı Amir Babayev yaşadığı evdə qohumu ilə mübahisə edib. Mübahisə zamanı hələlik adı məlum olmayan qohumu Amir Babayevin baş nahiyəsinə taxta ilə bir neçə dəfə zərbə endirib. Ağır xəsarət alan Amir xəstəxanaya çatdırılıb, həkimlər müəyyənləşdiriblər ki, o kəllə beyin travması alıb. Hazırda vəziyyəti stabil ağırdır, faktla bağlı araşdırma aparılır.